Elman Rüstəmov baş nazirin müşaviri təyin olunub. Nazirlər kabinetinin mətbuat xidmətindən APA-ya verilən xəbərə görə, bununla bağlı baş nazir Əli Əsədov sərəncam imzalayıb. Qeyd edək ki, ötən gün Elman Rüstəmov Azərbaycan Mərkəzi Bankının İdarə Heyətinin üzvlüyündən azad edilib. Xatırladaq ki, Elman Rüstəmov 1995-ci ildən Azərbaycan Mərkəzi Bankının İdarə Heyətinin sədri olub.